Salam dəyərli izləyicilərimiz, xoş gördük sizləri. Elə gəlib özümü vermişəm ki, oturmuşam burada qəşəng istirahət edirəm. Bura nə Qubadır, nə Qusardır, nə Xaçmazdır, nə Nabrandır, nə Qəşrişdir. Gözəl sizlərə bu günləri bağlı, bağçalı ev çıxartmışam satışa dəyərli izləyicilərimiz. Demək olar ki, bu gün ərzində çox həyətyanı sahəsi, bağı bağçası olan evlər çəkmişəm. Meyvə yeməkdən daha yorulmuşam da, nə qədər meyvə yemək olar. Qızılgülün ətri var dodağında. Keçdik. Oy. Demək dəyərli izləyicilərimiz, həyətyanı sahədir. Sərbəst şəkildə həyətinə 10 dənə maşın salmaq mümkündür. Ehtiyac yoxdur, yəni maşın salmağa da. Sala da bilərsən, bir dənə də maşın var. Sağlı, sollu, gül çiçəkli, ağaclı, nə ağacı istəyirsən var da, nar ağacı, alma, gilas, heyvan, nar, yapon əzgili. Hələ buna bax, yapon əzgili. Bunun xüsusi yeri var, yapon əzgilinin, birazdan gətirəcək. Ərik ağacı, gül çiçəkdəki öz sözünü deyir də. Dəyərli dostlarımız, şaftalı, əncir, alçasına kimi həyətyanı sahədə var. Keçək bu sağ tərəfi də göstərək. Demək, sağ tərəf ilk öncə belə qeyd eləyim də, elə baxa-baxa qeyd eləyək. Təsərrüfat kənd təsərrüfatıdır. Torpağın kupçası var. Qiymət isə 66 min manat təşkil eləyir. Qartop sahəsidir, sırayla vurulub, cərgələrlə vurulub, qartoplar işlənilib. Süni güllər də var, üsküstünlü yaşıllıq gülləri var, söyüd ağacı var, üzüm var. Da siz nə qədər gül, çiçək ağac var. Bura bilirsiniz haradır? Mormor restoranı Təzə Saray yolunda. Mormor restoranın arxasında yoldan 100 metrlik məsafədə. Yolu yolğası asfaltdır. Marketə zada da yaxındır. Daha çıxdım buraya, avtobusun səsi gəlir. Marşrutun səsi gəlir. İdeal bir yerdədir. Torpağın kupçası var. Yaşayış isə kənd təsərrüfatının torpaqlarıdır. Qiymət 66 min manat. 7 sotun içində 3 otaqlı evdir. Gəl. Həyət üçün hamam tualeti var. İstilik sistemi kombidir. Kombinin xətləri yerləşdirilib hazır bir vəziyyətdədir. Ən əsası isə dəyərli dostlarımız, sizlərə qeyd eləyim. Padval sahəsinə giriş burada var. Giriş burada var. Bu pilləkənin altının girişidir. Bu padval sahəsi isə dəyərli dostlarımız, bir dənə zəhmət olmasa bunu göstər. Bura bağlanılıb. Niyə? Mətbəx sahəsi istipolla üzlənilib. İndi evin içindən sizlərə göstərəcəm. Həyət üçün hamam tualeti. Bura rayon yeri deyil də. Təzə Saray yolundadır, Mormordur. Bildiyimiz, istirahət elədiyimiz yerlərə ehtiyac yox da getməyə. Simavarı qoy, yaşa da burada özün üçün. Evin arxa tərəfinə keçidi var. Arxada toyuq cüzə saxlamaq üçün yer də var. Göstərməyə ehtiyac yoxdur. Damı paket şiferdir. Dəmir barmaqlıqlar vurulub hazır bir vəziyyətdə. İstirahət eləmək üçün burada belə bir güşə var. Ağaclığın altında yaradılıb. Yerdən 1, 2, 3, 4, 5, 6, 7 daş kürsülüdür. Havalandırma üçün padval sahəsinin yerləri qoyulub. İstilik sistemi kombidir. Videonu dayandır, təzədən çəkək. 7 sotun içərisində 3 otaqlı, qazı, suyu, işığı daimi olan bir ərazidə sizlərə ev çıxartmışam. Qiymət 66 min manat. Səhifədə nömrə var, yenə də deyirəm, vurun kontakta, bir yolluq qalsın. Xırdalan Masazır ərazisində ideal evlər istəyən olsa zəng eləsin də. 055 291 35 65 mənim əlaqə nömrəmdir. Bismillah eləyək, operator qardaş, öndən buyur zəhmət olmasa. Dəhliz vasitəsilə gözəl. Dediyim kimi də bura rayon yeri deyil də, gedib Qubada, Qusarda belə otaqlar tutursunuz 30 manata günü. Al yaşa da burada. Nə istəyirsən da. Solda yerləşir yataq otaqlarından biri. Qiymət 66 min manatdır. Səhifədən gələn real müştərilərə endirim ediləcək. İkinci yataq otağı. Qonaq otağı. Abşifka taxtalarla ev üzlənilib. Abşifka taxtalarla. Mətbəx sahəsi, mətbəxin yeri istipoldur, dəyərli dostlarımız. Və sanitar qovşaq. Remontsuz olan bir yer buradır, sanitar qovşaqdır. Kafel metlaq işi ilə məşğul olan müştərilərimiz üçün havayı da düzəltmək olar buranı. Amma əslində 1000 manat xərci var. Kənd təsərrüfatının təyinatıdır torpaq, ev. Torpağın kupçası var. 055 291 35 65 mənim əlaqə nömrəmdir. Zəng eləyin. 66 min manata heç nə deyə bu. 3 otaq 7 sotun içində. Gələn videolara dək.